Məşhur klarnet ifaçısı Hüseyin Məhəmmədoğlunun həyat yoldaşı Aysel İbrahimova bayramla bağlı paylaşım edib. Bayramınız mübarək olsun, əziz izləyicilərim. 2022-ci il hər birinizə uğurlu, düşərli bir il olsun. Bütün xəstələr bizdən uzaq olsun, inşallah. Ətrafımız daima gözəl insanlarla zəngin olsun. Pis insanlar bizdən çox uzaqlarda bir yerlərdə olsun. 2021-ci ildə Azərbaycan xalqı olaraq həm kədərli gün yaşadıq, həm də sevincli gün. 2022-ci ildə isə yalnız sevincli günlər yaşayaq inşallah. Şəhidlərimizin ruhu şad olsun, Allah ailələrinə səbir versin, qazilərimizin isə Allah canlarını sağ eləsin, şəfalarını versin, amin inşallah.